Zaqatalada 57 yaşlı kişini avtomobil vurub. Hadisə bugün saat 11 radələrində Yevlax, Zaqatala, Gürcüstan, Sərhəd, Magistral yolunun Zaqatala rayonu yuxarı Tala kəndi ərazisindən keçən hissəsində baş verib. Onu həll edirsiniz, onu nədir? Dalqabaq gəlirdik də burada. Mən orada gördüm o maşın... Mən gördüm maşının dalından keçməyə istəyir. Mən orada biraz tormuzladım, signal verdim, dedim bu keçməsin. Özü çəkib tulladı maşını. Özü elə o momentdə də elə tullandı qabağına. Elə bir ki onu məcbur edirlər ki maşının qabağına atıldı özüm girəndə. Mən onu reski tormuz vurdum, tormuz vuranda oradan o pat presə dəydi. Dəyəndən sonra oca bu qabağı maşının qabağına yıxıldı bu. Düşüb baxdım oca bu məsələn yəni yaşlıdır. İndi ölməyib, yaxşıdır. Onun nəsi su da gətirdi xələdə bura. Mən də özüm biraz pisə, məndə də bir məsələ nə var? Yaşlı adam idi, cavan adam. Yaşın elə sizin yaşda olardı. 1962-ci il təvəllüdlü Əliabad qəsəbə sakini Hüseyn Ərəboğlu Zaxarov yolu keçmək istəyən zaman magistral yolda hərəkətdə olan VAZ 2101 markalı 62BB 459 dövlət nömrə nişanlı minik avtomobil tərəfindən vurulub. Qəza zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alan Zaxarov Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Həkim travmatoloq Məmməd Ömüşlük. Bugün günorta radələrində xəstəxanaya avtoqaza nəticəsində xəsarət almış Zaxarov Hüseyn Ərəboğlu gətirilmişdir. Xəstəyə ikinci tibbi yardım göstərilib, müayinələr olunub, kompüter tomoqrafı olunub. Nəticədə xəstəyə qapal kəllə beyin travması, beyin sirkələməsi, sol gicgah nahiyəsinin yumşaq toxumaların əziyi, dəri altı gematoması qoyulmuşdur. Hal-hazırda xəstənin vəziyyəti stabildir, stasionar müalicəsi davam olunur. Məlumatda bildirilir ki, Zaxarova qapalı kəllə beyin travması diaqnozu qoyulub, vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Bahəddin Abdullaşımov, Ümid TV, Zaqatala.